بلا علاش ما تخرجش بالطوسه الو بلا ماشاء علاش ما تخرجش اوتر برا اوتر برا شو جا اه صبر فرج بسد اللي في الشوبيه برا خاطر نام ديد شنو هذا خزو اوتر اوتر برا علاش ما شنو اه اوتر نام دا برا اوتر برا سي خوشتان شتوغنا كرون جا عمرا تعبون وما غرس الو برا Qobustan qəsəbəsində dövlət yol polisi əməkdaşları və sürücü Beyrək Hüseynov arasında insident yaşanıb. İnspektorlar yol hərəkət qaydalarını pozmaqda ittiham etdikləri sürücünü xidməti maşınlarına otuzduraraq onu polis bölməsinə aparıblar. Problem yaratmazlar. Əyləş. Bir dənə dura bax. Deyirəm əyləş. Problem yaratmıram. Deyirəm əyləş başla. Bir dəqiqə zəng edim. Ha, elə zəng eləyirsən, əyləşsən, mən məzəllə bir səs eləyirsən. Sən onu eləsən burada. Əyləş başla. Ha, deyirəm sən bir yandan əyləş otur maşına. Otur maşına. Əllə danışma. Dedim otur maşına. Əllə danışma. Dedim əllə danışma. Otur maşına. Əyləş maşına. Dedim əllə danışma. Əyləş maşına. Otur maşına. Əllə danışma. Otur maşına. Əyləş maşına. Otur maşına. Hadi məni burax, axsaq qal. Otur maşına. Əyləş maşına. Otur maşına. Ha, yumruq atma, ey qardaş. Əyləş maşına. Deyirəm yumruq atma. Bildim də əyləş maşına. Alo bura. Otur maşına. Əyləş maşına oturmursa. Bırax dedim də. Otururam da bırax. Məcbur. Bırax axsaq qalar. Otur. Alo bırax dedim. Ha otur da otur. Ha otur. Əllə danışma. Otur maşına. Əllə danışma. Otur maşına. Otur. Əllə danışma. Otur. Otur. Əyləş. Otur da əyləş. Otururam da bir dəqiqə də əllə danışma. Maşında aynı oyunum var o otur. Ha otur maşına yerə aşağıda. Otur yerə. Otur. Əllə danışma. Otur. Otur bura. Otur. Əl qolumu vurma. Əyləş maşına zəbət olsun. Qolumu vurma. Əyləş o əyləşirəm də qardaş. Otur. Əlim. Otur. Əyləş zəbət olsun maşına. Otur maşına. Əyləş maşına zəbət olsun. Deyirəm qolumu qolumu vurma qardaş. Otur maşına. Qolumu vurma sındı qolum. Otur maşına. Əyləş maşına deyirəm sənə. Ha otur maşına. Əyləş maşına. Sat satma. Otur. Əyləş maşına zəbət olsun. Otur bura. Əyləş maşına zəbət. Qolun əl o bura. Əyləş maşına zəbət olsun. Əl o bura. Otur maşına. Əyləş maşına. Oğlum bırak, burnunu. Otur maşına. Otur bırak. Otur bırak. Şaşı hoca. Sen bir afar edeceğim, sen öldürsün şunu bir. Bırak otur lan dedi. Əyləş maşına. Sen de kızı bu. Otur. Otur bırak. Əyləş maşına. Ha otur lan da bırak dedi. Otur bırak. Sen hoştan üstünde görüldün. Sence amira sahibi olmamak nasıl? Alo bırak. Otur aşağı. Ha telefonu bırak. Telefonu bırak. Hangi bırak? Telefonu bırak. Telefon kırıldı. Alo bırak boynumdan et arayın. Sen söz yürü burada insan kim? Sürcede aradayız. Sürcede. Sen sandık edemezsin. O sen sen? Bırak. Kaçı yattı. Alo bırak boynumdan. Alo bırak boynumdan. Kim hukuku verip size o? Benim ben. O hukuku için verir. Hukuku ben. Sen verin sen. Sen kim verir bu hukuku için? Sen verin sen. Sen takdir bilemezsin. Cevap verir. Ha yakış. Bakarım. Göreceğim cevap verir. Diyan. Sen kim deyip ki zatı mezarası biz ya? Diyan bir diyan. İki zatı mezarası, iki kişisi. Ha şimdi telesmeyin siz. Hiç sen demirəm, telesmeyin. Görüm kim hukuku verip. Sen kim hukuku verip ki zatı mezarası diyan mı sandın? Derim gel gidip görelim. Ben size derim ki. Atfomlev deri, atfomlev. Ben atfomlev deri, travamı göstertim kardeş size. Sen et mi de göster? Atfomlev deri, atfomlev deri, atfomlev deri. Meğeni yeter mi yazısız ki? Bize. Ne sebebi yazısız? Ne o derilmiş sakalmış. Ne de? Bize olundu sen. Yakşı da. Şimdi bakalım. Sen aksakal bir de o. He. Orada oturalım. Sen Allah çarpma işte mi? Koy beş altı ayı. Yumruğla deyirler sizin vatandaşınız deyip ki. Ötünde bak sonra. Sözə baxım yenə. Elə? Yox, vətəndaşın lazımdır necə? Sən gərək tərəkə basaydın, o deyidin babam. Yaxşı.